Kanalımıza müraciət edən Bəxtiyar Seyfullayev birinci Qarabağ müharibəsinin iştirakçısı olub və Ağdam döyüşlərində yaralanıb. Dövlətdən heç bir qayğı və yardım görmədiyini qeyd edən müsahibimiz bir neçə dəfə ölkə başçısına müraciət etsə də, onun düşdüyü vəziyyətinə baxan olmayıb. Quba rayon 50-in təyini mərkəzinə müraciət edir, amma bugünə qədər o müavinatla təmin olunmur. Efir vasitəsilə ölkə başçısına kömək istəyən Bəxtiyar Seyfullayevin şikayətini birlikdə dinləyək. Mən Quba rayonunun 2-ci nöqtəli kənd sakini Seyfullayev Bəxtiyar Rahman oğlu 1-ci Qarabağ döyüşlərində iştirak etmişəm. Orada yaralanmışam Ağdam döyüşlərində. Yaralanmışam, minəyə düşmüşəm. Özüm də heç bu günə kimi heç bir dövlətdə köməkli görməmişəm. Mənə neçə dəfə müraciət etmişəm, prezidentə məktub yazmışam. Yəqin o məktublar prezidentə çatmayıb. Çatsaydı, o mənə köməkli olardı. Bugünə kimi mənə heç kim gəlmir, mənə heç kim maraqlanmıyır, heç kimdə ki, əsayə salmır məni. Neçə dəfə müraciət eləmişəm Viktəkdə, məndən pul istəyiblər, verməmişəm, pulum olmayıb. Əhali bu rayonun sosial fonduna. Mən birinci Viktəklərdə ki, düzəltəcək, sən düşür pensiya, kağızlarım var əlimdə. Soyadım bilmirəm, adım bilirəm. Adı Pərviz idi. Pərviz idi. Onun köməkçiləri var, 2 nəfər. Onlar gəldilər, nəsə, mən məktub yazdım, ona cavabı gəldi. Ondan cavab gələndən sonra gəldilər mənə ki, sən pulun zadın lazım deyib, sən bir dənə bu kağızı qol çək, sənin üçün düzəltir oldu, sənə pensiya düşür. Getdik, nəsə, notarusa kağızı qol çəkdim, da bilmədim, oxumalı qoymadılar məni. Da bilmədim, nə yazmışlar, nə yazmamışlar, hələ onun adı ki, soqtardı. Da mən heç nə, ya çağırmadılar, ya söyləmədilər ki, bir dəfə xəbər göndərdim üstünə. Dedi ki, yox, sənim pensiya düşmür. Ondan sonra daha heç kimədi mən, bir dənə məktub da yazdım prezidentə ki, onda cavabı da gəlmədi mənə. Ki, bu məktub gəlib bizə çatıb, çatmayıb. Yəqin çatmaz da, prezidentə məktub çatmaz. Onun əhəlisi yanında adamlar imkan verməz ki, ona məktub çatsın. Hələ o, bu günə kimi... Qalmışam, özüm də aslan işləyirəm. 5 manat, 3 manat pul qazanam, uşaqlarımı dolandırıram. Heç kim də köməkliq eləmir mənə, heç kim köməkliq göstərmir. Onun üçün də indi qalmışıq da biz qazilər. Mən indi xarş edirəm dövlətimizdən ki, məni bu sənədlərimə baxsınlar, mənə köməkliq eləsinlər. Çünki məsələ xətiyabı mənə əlillik versinlər, mənim bədənimdə qəlpə də qalıb. 11-ini çıxartıblar, 8-i qalıb. Hələ ona mən qış gəldi, soyuq oldu, mən deyənə bilmirəm, soyuq olur. Mən yaralanmışam, sənədlərim də qabağımdadır. Mən yaralandım, gəldim, gətirdilər bayını qospitala, orada yer olmamalığını görə məni, bizi bir neçə nəfəri göndərdilər Respublikanski xəstəxanada malıcı olunmuşuq. Bu məni Respublikanskidən aldığım sənəddir, oradan. Yaralanmaq haqqında. Bu da qeyb ayını qospitaldan mənə hərbi travma aldığım sənəddir. Veriblər bunu. Bu mənim ayını bilətimdir. Hamısı qaydasındadır, hər şeyin qaydasındadır. Canan prezidentdən mən xahiş edirəm ki, bizə baxsın, köməkliq eləsin. Sahil babaya baxmır bizə. Bütün bu qaziləri incitir. Heç kimə baxmır. Köməkliq də göstərmir. İndi mən bir dənə sığılmışam canan prezidentimizə, bir də Mehriban xanıma. Bizə xarş edir, köməkli olur, göstərsinlər. Mənə əlillik düşürsə, versinlər əlilliqimi, qan pulumu. Mən canımı qoymuşam, mən qoruşmuşam. Minəyə düşmüşam Ağdamın Qazancı kəntində 1992-ci ildə. Oktyabrın 8-i mən yaralanmışam orada. Biz çox əziyyətlər çəkmişik, yaralanmışıq. Məsələn, yaralanmışam mən. Çox əziyyətlər çəkmişəm. Bizim öz batalyonumuzdan uşaqlar hamısı çoxsa qırıldı, şəhid oldular. Qalan biri az uşaq qalmışıq. Bizə baxan yoxdur da. Biz müharibə iştirakçısı deyək, ya qaziləri deyək, qazi demək olmur bizə. Onun üçün ki, bizə qazi adı verən yoxdur. Biz nə tərliyək ki, bizə baxsınlar. Sahil babaya baxmır, ələ... Hamısının gələnin dalaq qazilərimizi dalaq qaytarır, baxmır, qaçıb gizlənir, niniyir. Biz kimə deyək dərdimizi?
Hörmətli prezidentimizden xahiş edirəm ki, köməkli o göstərsin bizə. Bizə atmasın. Bizim kimi oğlanlar, o torpağı alan oğlanlar biz o. Biz olmuşuq. Biz canımızı qoymuşuq. Bizə köməkli o eləməmizi xahiş edirəm.